Və Lloyd Austin səfəri çərçivəsində regionda əməkdaşlıq üçün Türkiyənin təklif etdiyi 3+3 formatına da münasibət bildirib. Birləşmiş Ştatların bu platforma ilə bağlı mövqeyini bir növ dolayısıyla ortaya qoyub. Pentagon rəhbəri Gürcüstanın bu platformada iştirakı ilə bağlı verilən suala çox sərt cavab verib. Hansısa yeni platformadan danışmazdan əvvəl Gürcüstanın 20% ərazilərini işğal etmiş Rusiya atəşinin dayandırılmasına dair 2008-ci ilin razılaşmasına yerinə yetirməlidir deyən Amerikalı nazir bu açıqlamaları ilə xüsusi diqqət çəkib. Burada da artıq vəziyyətin nə yerdə olduğunu müşahidə edə bilirik. 3+3 formatında biraz bundan əvvəl qeyd etdiyimiz problematik məqamlardan biri də elə məhz budur. Çünki bu açıqlama özü ilə birlikdə Birləşmiş Ştatların platforma ilə bağlı mövqeyini ortaya qoyur. İndi biz bu platforma ilə bağlı və Gürcüstana səfərlə bağlı verilən açıqlamalarla əlaqədar məsələni şərh etməsi üçün siyasi şərhçi Züriyə Qarayevaya bağlanacaq. Züriyə xanım bizimlə canlı bağlantıdadır hazırda. Axşamınız xeyirli olsun, xoş gördük sizi. Züriyə xanım, Lloyd Austin'in açıqlamaları, hansı ki regiona dair əməkdaşlıq platformasında Gürcüstan, Rusiyanın birgə işbirliyinin sərt formada tənqid edib. Sizcə bu açıqlamalar Ağ Evin platforma çərçivəsində 6 ölkənin əməkdaşlıq layihəsi barədə olan ortaq bir mövqeydimi? Yoxsa məsələ məhz Rusiya və Gürcüstanla bağlıdır və Lloyd Austin'in bunu şəxsi fikir kimi biz başa düşə bilərik? Bəli, maraqlı sualdır. Girişdir, 2000-ci ildə Türkülü müharibə Azərbaycandan sonra bir tələbəsi Türkiyə cənab Recep Erdoğan tərəfindən altılıq platformu təşəbbüsündən seçilib. Hansı ki, bu Cənubi Qafqaz ölkələrini həmçinin İran, Rus, Türkiyəni əhatə edən platformadır və regionda sülh və əməkdaşlığa yönəlib və format sadəcə olaraq deməzdik ki, və təhlükəsiz təsbiblərinin sözünü qoya edir. Həmçinin iqtisadi baxımda böyük potensiala malik olmadır. Xüsusən də ekspertlər də bunu qeyd edirlər. Sənaye baxımından, sənaye, agrar, xidmət sektorları baxımından olduqca avantajlı bir platformadır və dövlətlərin bu platformayla bağlı münasibətinə gəldikdə bütün dövlətlər, yəni Gürcüstan istisna olmaqla digər dövlətlərin mövqələri bizə məlumdur. Xüsusən Türkiyə tərəfindən bu platforma irəlisi və Türkiyə-Azərbaycanın mövqəyi əlbəttə ki, məlumdur. Eyni şəkildə Rusiyada təbiidir ki, artıq regionda Azərbaycan və Türkiyənin ittifaqından dolayı yaranmış yeni siyasi arxitektura ilə artıq barışmağa başlayıb və Sergey Lavrovun səsim gəlirmi? Bəli, eşidirik sizi. Buyurun, buyurun, davam edin. Bəli, Sergey Lavrovun İranlı həmkarı, yəni İran Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyanla keçirdiyi briefingində də bildirmişdir ki, 3+3 formatının yaradılması təşəbbüsü ilə bağlı İranın mövqeyi müsbətdir. Yalnız ki, İranla bağlı müəyyən tərəddüdlər də var idi ki, yəni müxtəlif səfkidə İran tərəfindən bəyanatlar səsləndirilmişdir və eyni pozitivlik qeyd etdiyim kimi həm Azərbaycan tərəfindən, həm Türkiyə tərəfindən qeyd olunur. Rusiya, İran da bu məsələyə pozitiv yanaşır və Ermənistan və digər tərəflərdən də biri Ermənistanın da mövqeyi artıq xüsusən son görüşlərdə elə MDB dövlət başçılarının video konferans formatında keçirilən görüşündə də belə bir bu baxımdan fikirlər səsləndirildi. Elə Ermənistan Başnaziri tərəfindən də ki, kommunikasiyaların açılmasına artıq Ermənistan pozitiv yanaşır və kommunikasiyaların açılması həm də regionda bir İnteqrasiyanın daha da gücləndirilməsinə tövbə verər ki, bu da gələcək üçün 3+3 formatının reallaşmasına şərait yaratmış olur. Və sırf Gürcüstanla bağlı mövqəyə gəldikdə, ümumiyyətlə, Gürcüstan öncədən bu platforma ilə bağlı öz soyuq münasibətini göstərib və hətta Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan da son açıqlamalarının birində 3+3 formatında zəif fəndin heç də Ermənistan olmadı. Yəni, daha çox bu tərəddüdlər Ermənistanla bağlı olduğundan dolayı Ərdoğan belə bir bəyanat səsləndirmişdi ki, bu Ermənistandan dolayı deyil, əksinə Gürcüstanla bağlı, yəni zəif fənd rolunu Gürcüstan burada oynayır və
Bu da təbii ki, səbəbsiz deyil. Yəni, hər kəsə məlumdur ki, Gürcüstanla Rusiyanın münasibətləri, yəni 2008-ci ildə Rusiya ilə Gürcüstan arasında baş vermiş müharibə, Abxaziya və Cənubi Osetiyanın faktiki olaraq Rusiya tərəfindən ilhaq olunması və nəticə itibarilə də iki dövlət arasında heç bir diplomatik əlaqələrin mövcud olmaması, dəmir yol xətlərinin işləməməsi bizə məlumdur və nəticə itibarilə də bunu argument gətirərək Gürcüstan tərəfi Rusiya ilə bir platformada təmsil olunmaq istəmədiyini müxtəlif səpkilərdə dilə gətirib və baxmayaraq ki, elə bu platformanın ideya müəllifi olan Erdoğan tərəfindən də dəfələrlə səslənib ki, Türkiyə bu məsələdə Rusiya və Gürcüstan arasında vasitəçilik etməyə hazırdır və Gürcüstan da bu barədə qəti bir mövqeyini bildirməyib və qeyd etdiyim məsələdən dolayı. Və sırf sualınıza gəldikdə burada Amerikanın mövqeyinə təbiidir ki, yəni Gürcüstanın özünün mövqeyindən əlavə bir də Gürcüstanda hakim olan Amerika-Qərb mövqeyi var. Çünki bizə məlumdur Gürcüstan ümumiyyətlə xarici siyasətində xüsusən Rusiya faktoru varsa əgər o məsələ ələrdə belə desək, mütləq ki Gürcüstanın bir belə desək göstəriş aldığı, müəyyən qədər fikirlərinə istinad etdiyi mütləq ki qərbə istinad edir belə desək və bu baxımdan mən inkar etmirəm ki, burada Amerikanın da Gürcüstanın bu platformanı qəbul etməməsində Amerikanın da təsir imkanları var və Amerikanın Pentagon rəhbəri kimi bir şəxsin bu barədə mövqe bildirməsi hər halda ki, öncədən artıq Gürcüstanla Amerika arasında bu məsələ ilə bağlı müəyyən qədər hesablaşmış bir mövqenin ortaya çıxmasının nəticəsidir. Yəni, belə desək, Pentagon rəsmisi hər halda ki, birdən-birə belə bir bəyanatı, yəni arxası boş bir bəyanatı hər halda ki, səsləndirməzdir və görünür ki, bu artıq Gürcüstanla Amerika arasında razılaşdırılmış bir məsələdir və ABŞ-ın təbiidir ki, regionla bağlı Rusiyaya mövqeyi məlumdur və Rusiyanın mövcud olduğu 3+3 formatı da daxil olmanın heç bir formatı, heç bir əməkdaşlığı, inteqrasiya platformasını Amerika qəbul etmir və Amerikanın da Gürcüstan üzərində olan təsir imkanlarını da nəzərə alsaq, bunu əlbəttə ki, təsdiqləyə bilərik ki, bu məsələdə Amerikanın da mövqeyi güclüdür. Bəli, Züriyyə xanım, bir çox qərb ekspertlərin də dediyi sizin fikirlərinizə üstə düşür. Deyirlər ki, belə deyək, heç kim yiyəsizdir. Necə deyirlər? Lloyd Austin'in verdiyi açıqlama da təbii ki, bu aspektdən baxanda elə bir tərəfdən də Birləşmiş Ştatların mövqeyini də ortaya qoyur. Bundan əvvəlki illərin təcrübəsi də göstərir ki, bu iki yanaşma, Birləşmiş Ştatların rəsmi açıqlamaları Lloyd Austin'in də dediyi məsələdə üst-üstə gəlir. Və biraz əvvəl qeyd etdiyiniz bir maraqlı məsələni ki, tərəflər arasında böyük əksəriyyəti 3+3 formatında maraqlı olduğunu deyirlər, amma digər tərəfdən isə qarşılıqlı konflikt yaradan məsələlər bu necdələr mexanizmin işləməsinə imkan vermir. Komponentlər arasında problemləri var, necə deyərlər. Və daha bir məsələ bundan əbərdir ki, əgər Gürcüstan qərbin ona bu mövzuda həmfikir olduğunu müşahidə etsə, bu formatdan çəkinmə ehtimalı nə qədədir? Hansı ki, biz indi bir sıra siqnalları görürük və belə olacağı təqdirdə sizcə 3+3 yox, artıq bəlkə belə demək olarsa 2+2 formatı daha real görünə bilərmi? Bəli, 2+2 formatı yəqin ki, 2+2 formatı deyildikdə burada Azərbaycan, Ermənistan və Rusiya, Türkiyə dövlətlərinin varlığından, yəni bu platformada mövcudluğundan söhbət gedirsə əgər, mən bir mənalı şəkildə düşünürəm ki, düzdür, siyasi məsələlərdə əslində bir mənalı proqnoz vermək, ehtimal vermək biraz düzgün olmaz, amma yenə də mən Azərbaycanın mövqeyini bu barədə düşünürəm ki, Gürcüstanın olmadığı bir platformada məncə Azərbaycan olmayacaq. Təbii ki, Azərbaycanın əsas müttəfiqi məsələdə Türkiyədə, amma Gürcüstanla da Azərbaycanın arasında olan dostluq münasibətləri, əməkdaşlıq, xüsusən nəzərə alsaq ki, son 15 ildə Azərbaycan Gürcüstana 10 milyard dollar sərmayə yatırıb və Gürcüstanla bizim ciddi əlaqələrimiz var, həmçinin enerji layihələrimiz mövcuddur. Yəni, hətta Gürcüstan, belə deyək, Azərbaycanla olan bu əlaqələrindən, bu inteqrasiyasından dolayı Ermənistanla çox da ciddi əməkdaşlığa keçmir. Bu amilə də nəzərə almaq lazımdır.
Həmçinin dediyim kimi enerji layihələrinin mövcudluğu, Bakı-Tbilisi-Qars, Bakı-Tbilisi-Ceyhan, yəni müxtəlif nəqliyyat xətləri, müxtəlif spektrli əlaqələrimizin mövcudluğuna istinadən mən deyə bilərəm ki, Gürcüstanın olmadığı bir platformada yəqin ki, 2 plus 2 formatında Azərbaycanın buna razılıq verəcəyi, verəcəyi xoş qarşılayacağını mən düşünmürəm və hər halda proseslərin gedişi bunu daha dəqiq deməyə gələcək baş verən hadisələr bu prosesdə müəyyənləşdirəcək belə desək. Amma yenə də düşünürəm ki, dövlətlər arasında bu cür iki, üstəgəl iki və yaxud da müxtəlif səhvli platformalar bugün üçün çox da real görünməsə belə, elə üç, üstəgəl üç formatının özü də bugünkü günün reallıqları baxımından o qədər ciddi yanaşmasaq da, amma mən düşünürəm ki, yaxın perspektivdə Gürcüstanla da Rusiya arasında əlaqələrin yaranması fonunda ən azından əməkdaşlıq, primitiv səviyyədə də olsa əməkdaşlıq meyarları əgər formalaşarsa yaxın gələcəkdə ki, düşünürəm ki, Türkiyədə də burada vasitəçilik etmək imkanları var ki, bu təşəbbüslə də Erdoğan çıxış eləyib, Karibaşı ilə görüşdə də, görüşdən sonra da Erdoğan bu barədə bəyanat verdi ki, mən belə bir təşəbbüslə çıxış etdim Rusiya ilə Gürcüstan arasında münasibətlərin yaranmasına dair. Və düşünürəm ki, belə bir formada, yəni üç üstəgəl üç formatında platformanın reallaşması mümkün görünür. Bəli, bəli. Hər tərəf sizin də qeyd etdiyiniz kimi ortaq məxrəcə gələrsə, burada artıq yeni, artıq irəli addımlardan danışmaq olar. Və biraz əvvəl də bir reportaj təqdim etdik Gürcüstanla bağlı. Orada da Gürcüstanın indi bu 3 plus 3 formatından biraz çəkinməsinin səbəbi əsl təməldə olan o 20% ilə bağlı məsələnin səbəbinin bəzi qərb ekspertləri Rusiyanın süni şəkildə yaratdığını və burada məqsədin Gürcüstanın və Ukrayna kimi ölkələrin NATO-nun tərkibinə qoşulmamasının bir ssenarisi kimi də qiymətləndirilir. Fikirlər fərqlidir, çünki Rusiyalı ekspertlərdən əgər soruşaq, bunun sərt arqumentlərini ortaya qoyaraq deyəcəklər ki, niyə görə, niyə görə, niyə görə. Burada fikirlər sizin də qeyd etdiyiniz kimi siyasi məsələdə bir istiqamətdə olmur, bir neçə istiqamətdə olur. Biz isə təşəkkür edirik.